Bugün 4.4 Qısa Tamaşalar Festivalının 2-ci günüdür və bugün proqram üzrə 5 tamaşanın nümayişi nəzərdə tutulub. Coffee Break'dən sonra tamaşaların müzakirəsi və bugün xalq artisti Pərviz Məmmədrzayevin iştirakı ilə Bədən Dili adlı workshopumuz başlayacaq. Özünə ələ al. Hər dəfə ora baxanda ağlayırsan. Neyim? Sən gələndə üzünü örtün, bəlkə nəyinəsən. Quruluşca hər şey nəsə belə çox nələrsə vəd eləyir baxırsan və axıra qədər də maraqla baxırdım mən. Yəni o gözlənilməz səhnələr, gözlənilməz kadrlar, gözlənilməz aktyor ifası, bütün bunlar maraqlıydı. Bu film o qədər insana qüvvət verir ki, o qədər insana güc verir ki, sən insanı sevməyə başlayırsan. İnsan sevgisi ilə aşılanır bu film. Ancaq mən elə dünən də, elə bugün də bu videolara baxıram və məndə çox qəribə bir duyğular əmələ gəlir. Bütün o birisi təqdim edilənlərdən tam fərqli olaraq, bu doğrudan da teatrda, səhnədə təqdim edilən bir şeydir. Mesajlar var idi, maraqlı mesajlar var idi, təsirli həyəcanlanlar var idi, amma təbii ki, oyunlarda bir çox qüsurlar var idi. Həqiqətən də emosional səhnələr, emosional təsirləri çox güclü idi. Bəzi hissələrdə hətta mən özüm də belə deyək, biraz hissə qapıldım. Yeganə məni bir balaca qıcıqlandıran hissə onların üçünün söhbət hissəsi idi. İkinci Qarabağ müharibəsi haqqında konkret bir mövzu yoxdur. Yazılı müharibə. Səlis danışmaq olmaz müharibə haqqında. Bu, mən həmin adama qeyri-səmimi baxıram. Abdullah, çapaladıqca daha çox batırsan. Ona görə otur, xahiş edirəm. Müharibəni əsas yəni, götürmüşüm, oğlum, qələbəni yox. Mən üzr istəyirəm. Hər bir sənətçi birinci növbədə mətin yaradır. Amma sən mənə elə bir mətin ver ki, mən o mətni oxuya bilim. Mən pis oynayıb qalan. Ümumiyyətlə, biz rejissorlar bu festivallar üçün darıxmışdıq. Uzun illərdir ki, teatr festivalları ümumiyyətlə olmadı. Kinoda olurdu müəyyən festivallar, amma teatrda ümumiyyətlə festival olmurdu. Yəni, fərqi yoxdur kimin tamaşası qalib gəlsin. Əsas odur ki, bu iş başladı. Tədbirin baş tutması məni çox sevindirir, çünki teatr sahəsində bu cür tədbirlərə ehtiyac var, festivallara ehtiyac var ki, insanlar, sənət adamları özlərini göstərə bilsinlər, müzakirə yüdü yaransın, diyalog yaransın. Teatrımız adından deyə bilərik ki, Şamax teatrı hamısı gənclərdən ibarətdir. Onlar üçün bir, bizə deyim, stajdır, gəlirlər, öyrənirlər və gələcəkdə işlərinə daha ciddi yanaşacaqlar. Hər kəs bu qələbədə öz yerini, öz varlığını sübut eləmək istəyir və mən buna birinci növbədə mənim üçün əgər ən vacib faktor vətəndaşlıqdırsa, bu hər bir vətəndaşın bu qələbədə hansı payı olduğunun inkişasıdır. Bu festivalın əhəmiyyəti çox böyükdür. Həm teatrların canlanması, həm də qalib bir xalqın festivalını keçirmək, bu müharibə ilə bağlı festival keçirmək çox böyük bir əhəmiyyət kəsb edir. Ümumiyyətlə, aktyor heyətinə, rejissor heyətinə öz uğurlarımı arzulayıram, uğurlar arzulayıram. Gələcəkdə daha böyük uğurlar, müvəffəqiyyətlər qazansınlar və ümid edirəm ki, bu tipli tamaşalar gələcəkdə daha böyük, daha geniş metrajlı olacaq. Burada yalnız dövlət teatrları deyil, özəl teatrlar və yaxud da fərdi şəkildə müraciət edən rejissorlar var və bu tapıntı deməkdir. Çünki biz yeni-yeni istedadlar kəşf edirik, tapırıq və bir-birimizi tanıyırıq. Belə düşünürəm ki, çox müsbətdir və mən sevinirəm və bu kimi festivalların ardıcıl davamlı olmağını çox istəyirəm. Bizim teatr sənətinin ikinci nəfəsinin başlanmasıdır, fəaliyyətidir. Ona görə hər birinizə
uğurlar arzu edirəm. Hər birinizin iştirakınıza görə təşəkkür edirəm sizə.